Ən zərərli fast food kebabdır bu iddianı Avropa alimləri irəli sürüb. Britaniya Universitetinin yeni araşdırması Şərq mətbəxinin əvəzsiz ləzzəti olan kebabı ən təhlükəli fast food adlandırıb. Alimlər qeyd edib ki, kömürdə qızardılan ət yeməklərinin iki problemli tərəfi var. Birincisi, qırmızı ətin tərkibində olan damarları tıxanan təbii doymuş yağlar və yemək prosesi zamanı əmələ gələn trans yağlarla bağlıdır. Bu yağlar ateroskleroza səbəb olur, damarları daraldır və eyni zamanda ateroma lövhələrinin əmələ gəlməsini sürətləndirir. Kebablarla bağlı ikinci sağlamlıq problemi kömür üzərində və ya odda bişirərkən əmələ gələn zərərli kimyavi maddələrdir. Bu maddələrin bəzilərinin xüsusilə kolon xərçənginin əmələ gəlməsini sürətləndirən kanserogen xüsusiyyətlərə malik olduğu iddia edilir. Ürək damar xəstəlikləri, yüksək xolesterin və ailədə geniş koroner ürək xəstəliyi olanlar daha diqqətli olmalıdır. Bu ləzzətli və zülalla zəngin qidanı daha kiçik porsiyalarla və həftə ərzində bir dəfədən çox olmayaraq yemək məsləhət görülür.